Noyabr ayında havanın orta aylıq temperaturunun iqlim normasına yaxın, bəzi dövrlərdə isə normadan aşağı inəcəyi gözlənilir. Elə hazırda paytaxt ərazisində də küləkli hava şəraiti müşahidə olunur. Bəs bu cür hava şəraiti nə vaxta kimi davam edəcək? Suala bizimlə canlı bağlantıda olan əməkdaşımız Hürü Əliyeva cavab verəcək. Salam Hürü, buyurun, söz sizdədir. Salam Murad, bəli, bugün səhər saatlarından başlayaraq ölkə ərazisində havanın temperaturu ötən günlərlə müqayisədə aşağı düşüb, təxminən 2-3 dərəcə aşağı düşüb və hazırda küləkli hava müşahidə olunur. Siz kadrlardan da bunu görə bilərsiniz. Bəs belə hava şəraiti nə qədər vaxta davam edəcək və yaxın 2-3 gün ərzində hava necə olacaq? Bu barədə bizə daha geniş məlumatı Hidrologiya şöbəsinin direktoru Asif Verdiyev verəcək. Buyurun Asif müəllim, sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Qeyd etmək istəyirəm, hazırda Bakıda və Abşeron yarımadasında bəli müşahidə olunan bu küləkli hava şəraiti artıq axşama doğru mülayimləşəcək və mülayim şimal-şərq küləyi ilə əvəz olunacaqdır. Ayın ikisində də Bakıda və Abşeron yarımadasında dəyişkən bulutlu olacağı, arabir tutulacağı, lakin gecə və səhər bəzi yerlərdə çiskinli olacağı, mülayim şimal qərb küləyi axşam mülayim cənub küləyi ilə əvəz olunacaqdır və temperatur 16-19 dərəcə isti təşkil edəcəkdir. Bölgələrdə də qeyd edim ki, bugün nisbətən qeyri-sabit, əsasən dağlıq rayonlarda qar yağacağı gözlənilir, eyni zamanda ayrı-ayrı yerlərdə yağışın intensiv olacağı gözlənilir. Lakin ayın ikisində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq bölgələrdə və havanın temperaturu Aran rayonlarında 17-21 dərəcə, dağlıq ərazilərdə isə 7-11 dərəcə isti olacaqdır. Murat, onu da bildirim ki, küləkli hava şəraiti ilə əlaqədar olaraq Fövqəladə Hallar Nazirliyi də insanlara xəbərdarlıq edərək bildirir ki, yolda gedən zaman yarım tikillərin, xüsusilə də iri reklam lövhələrinin yəni altı ilə getməsinlər, hər an bədbəxt hadisə baş verə bilər. Məndən hələlik bu qədər, Murat. Təşəkkür edirik Hürü sizə və müsahibinizə.